Birinci TV təqdim edir. Sabah miting təşkil etsəniz. Bəli. Nə qədər adam gələr sizcə? Mən uzun müddət müsahibatda miting komitələrinin rəhbəri olmuşam və hətta ona görə də olmuşam. Təbii ki, mən təşkilatçı kimi 2011-ci ildə Arif Acılı, mən, Fuad Qəhrəmanlı, Məhəmməd Məzini təşkilatçı kimi bizim digər üzvlərimiz də həm iştirakçı kimi həbs olunmuşdu. Eyni zamanda da indi bugün bizi bəyənmir Cəmil Həsənli. Cəmil Həsənlinin namizədliyini irəli sürənlərdən və namizəd edənlərdən biri mən olmuşam. Onun miting, Milli Şuranın təsis edənlərdən biri mən olmuşam zamanında. Əl qaldırmışam, yəni o ilk dəfə 51 nəfər olmalıdır, sonradan çox oldu, indi onu bilirlər özləri. Miting komitəsinin də rəhbəri mən olmuşam. Biz miting biraz qarışıq məsələdir. Miting elə sabah bir dənə biri var, o arada tez-tez danışır deyir. Mən getdim, event yaratdım və ay aksiyalar təşkil elədim filan. Adama deyirlər ki, onda işim tanımırdı səni. Və sənin yaratdığın eventə görə, məsəl üçün deyir, minlərlə insan Targoviyyə itiraza çıxır. İndi sən əvvəlkindən daha çox tanınırsan, hı hı. Və indi bir dənə event yarat görüm, nə sinifər gələcəkdə. Və indi sizin event yaratmamanızın səbəbi nədir? İndi onu demək istəyirəm. Miting təşkilatçıdan daha çox cəmiyyətin əhval-ruhiyyəsindən asılıdır. Qoyulan məsələdən asılıdır. O məsələnin məğzi, zaman, yer, məkan və əhval-ruhiyyədən, psixoloji vəziyyətdən asılıdır. Mən sizə deyim də, miting, normal miting o zaman sayılır ki, məsəl üçün deyək də, 5-10 min adam gəlsin minimum. Partiyalar ora öz adamlarını gətirmir əslində. Çünki orta statistik partiyaların bu dəqiqə ortada 10 min civarında adamlar var, ya yox. Biz ən böyüyü bizik, biz 10 mini təzə keçmişik. Ən böyüsü siz? Real üzv baxımından. Real üzv baxımından. Bəli, real üzv baxımından. Mən bunu baxın. Bu 23-cü ildə mən siyasətlə məşğulam. Ona görə pafos bu rəqəmlərdə filan da gəlib kimdənsə diskussiya apara bilərəm ki, hə, 92-ci illərdə saralmış vərəqlər və yaxud da artıq çıxmış, ölmüş üzvlər filan söhbətlərində yox. Yəni izah eləyir, real üzvdən gedir. Məsələn, biz elektron qəbul edirik filan. Yəni aktuiyyət ən böyüyü bizik. Bu öz yerində. Yəni partiya təşkilatçıdır. O təşkil edir, mitingə insanlar gəlir. İndi mən sizə sual verirəm. Bugün mən miting təşkil etsəm, neçə insan qorxmadan gələ bilərsiniz? Yəni səbəb odur ki, inanmırsınız o qədər adam gələcəyini, ona görə etmirsiniz. Biz inanmırız. Yox, mən bu dəqiqə məsələn təşkil olunan mitinglərdən ən böyüyü indi son zamanlar hansıdır, onu vurun 5-ə, o boyda eləyərəm. Amma nəyə təsir edəcək? Heç nə. Və sizcə, baxın, indiki məqamda, məsəl üçün deyək, 50 adamın çıxıb haradasa etiraz eləmək və sonra polislərin onun qolunu burmağı, aparmağı, onun qışqırmağı insanlara müxalifəti cəlb edəcək də, yoxsa qorxuda? Məsələn, bir şey deyim sizə. Məsəl üçün, qardaşınız, bacınız oğlu 18 yaş var. Gəldisə, dedi ki, tam qardaşınız oğlu. Əmi, mən sabah mitingdir, gedirəm ora. Nə deyərsiniz? Səmimi deyim mənə. Və deyək ki, Targovdadır miting və azadlıqlar demokratiya uğrunda. Nə deyərsiniz? Nə deyərəm deyəndə, mən özüm 6 yaşında 20 yanvar mitinglərinə çıxmış adamam. Yəni, atam əlimdə, biz yəni o əhval-ruhiyyədə görmüşük. Biz də o nəsildəniyib. Amma nə deyəsə, o qardaşınız oğlu, adam öz taliyyə haqqında qərar verməyə asandı. Mən heç ödəmərəm, öz seçimi də özü eləyə bilər. Yəni, heç vaxt heç kimin seçiminə qarışmaram. Rəy alsa siz. Rəy alsa məndən, deyərəm, ürəyin nə istəyir, onu deyil, çıxa bilərsən. Amma nəticə olaraq, yəni məndən istəyirsə, o nəyəsə gözləyir ki, bunun gedəcəyimin, eləyəcəyim əməlin hansısa bir nəticəsi olacaqmı, filan bəsməkən, hər şey ola bilər. Bir anda elə ola bilər ki, o 50 nəfər böyüyüb bir dağ ola bilər. Ola bilər, bəy. Amma gördüyümüzü, baxın, sizin çəkdiyiniz misala uyğun olaraq cavab versəm, bəli, görürük ki, yəni getdikcə artmır. Artım yoxdur, yoxdur, yoxdur. Əksinə, bu söz urvatdan düşür və ümitsizlik olur. Bununla razıyam. O qorxutma mexanizmi də itir. Məsələn, biz hakimiyyətə deyək, miting eləyərik, ha, düzdür, müxalifət indi belə desək, miting eləyərik, ha. Artıq deyir elədin də gördüm də, məsəl üçün, düzdür, 30 ildir hazırki hakimiyyət iqtidardadır. 30 ildə müxtəlif dünyada da, Azərbaycanda müxtəlif, yəni hətta ağlımıza gəlməyəcək son 200 ildə olmayan hadisələr baş verib. Düzdür, pandemiyadan tutun, evdə insanlar zorla qapısını bağlamaqdan tutun da, narıncı inqilablardan, Amerikaya terror hücumundan, görün nələr olub regionda. Türkiyədə çevriliş cəhdindən, Moskvada, Rusiyada atışma, Çeçenistan, bütün bu xaotik vəziyyətlər dünyada və regionda. Nə vaxt Azərbaycanda bir belə deyək də, o dünyada baş verən hadisələrə adekvat, məsəl üçün, bir dəyişikliyə yaxınlıq bir şey olur. Uzağı 2003-də ən böyüyü, mən onda Gənclər Təşkilatında sədr mavini idim.
ve 21 yaşım var idi ve meydana kadar da gitmiştim. Bulvardan meydanda da oradaydı filan da oradaydı. Axıra kadar da polislere indi taş da attık, vuruştuk da. Ne oldu? Heç de. Yani demirəm, ev mübarizə nəticəsizdir. Amma zamanı və yeri var. Birinci o situasiya yetişdirilməlidir, şərait yaradılmalıdır. Ondan sonra sən insanları yekun mübarizəyə dəvət eləməlisən. Yaxşı, məntiqli arqumentləriniz var. Tək arqument deyil. Mən bir şey deyim, mən bunu həm də öz başımda hiss eləmişəm, o dubinkalarla, kürəyimdə hiss eləmişəm. Yəni biziz, mən hər dəfə evə gedəndə, mən qurşaqdan yuxarı söndürə, qoy görüm harama dubinkada, ciyərim partlaya filan, indi anladı filan. Yani bunu biz yaşaya ve özümü koyuyorum diğerlerinin yerine. Kimin evladını rahat şekilde gönderir? Mesela cemaat buradan durup gelip Suriye'de dövüşürdü ama muharebede destek vermedi. Maraqlıdır, o yani, da maraqlıdır. O da maraqlıdır. Yani o insanların ideyası var. Görünür. Demek ki muharebede hem de ideologiyasızlıqdır. İdeoloji, partiyalar bugün xaotik bir vəziyyətdədir. Siz mühafizəkar partiya deyəndə, baxın, mən sual verirəm. Azərbaycanda mühafizəkar partiya kimdir? Bəlkə də yeganə AK partiyadır ki, son illərdə öz ideologiyası açıq ortaya qoyub. Məsələn, Avropanın xoşuna gələr gəlməz, İranın xoşuna gələr gəlməz, Rusiyanın xoşuna gələr gəlməz, grant verən təşkilatdan xoşuna gələr gəlməz. Bizim rəngimiz budur, bizim sözümüz budur, bizim addımımız budur. Populizm kimi qiymətləndirəcəklər, o beyni yumulmuş McDonald's uşaqları lağ eləyəcəklər. O uşaqlar orta məktəbdə oxuyurdu. Mən Gənclər Müsavatda ən kifayətli rəhbərlikdə idim. İndi məsələn Zəngəzur ideyasına lağ eləyirlər. Qaqa Zəngəzur. Bu təfəkkürdə olan insanlarla biz hesablaşsaq, biz elə yerimizdə də sayacağıq. Araşdırma aparın. Görün 44 günün müharibədən öncə bizdən başqa neçə partiya Qarabağın müharibəsiz həll yolu yoxdur deyirdi. Müharibədən başqa heç bir müharibə adını çəkmirdi. Niyə? Çünki Avropa olan üzərindən xətt çəkər.